Xoş gördük sizləri. Mən Nailə Axundova. Hədəf nəşirləri Cəbir, Həndəsə, Reziyat, Uçmaca, Mücün nəşirləri Reziyat bir kitabının müəllifiyəm. Erbakademi.az online imtihan mərkəzinin rəhbəriyəm. Bugün sizlərlə belə bir sualın izahını paylaşacağım. A tərəfinin qarşısındakı bucaq alfa və bu tərəfə biçik bucaq beta olarsa, həmin üç bucağın sahası tələb olunur. Baxın, tutaq ki, A-dır, həmin o A tərəfinin qarşısı alfadır. Həmin tərəfə bitişi beta-dır. Bu üç bucağın sahasını tapın. Düzdür, biz bu sinuslar teoreminə görə uzun uzadı tapa bilərik. Amma sizə ən qısa bir metod izahatı verirəm. Baxın, üç bucağın sahası, əgər tərəflər və bu cür bucaqlar verilibsə, üç bucağın sahasını bu cür tapa bilərsiniz. A kvadratı, oradakı harmoniya fikir verin. Sinus gamma vurulsun, sinus beta bölünsün 2 sinus alfa. Yəni tərəfin kvadratı vurulsun ona kiçik bucaqların sinusu bölünsün 2 vur həmin tərəfin qarşısındakı bucağın sinusu. Və yaxud da ki B-yə görə tapsaq B kvadratı mənim bərabər sizdə indi baxın görün anladınızsa təkrarlayın ki öyrənməniz tam olsun. B kvadratı vurulsun sinus gamma B kiçik bucaqların sinusları vur sinus alfa bölünsün beta. Ve bucağın karşısındaki bucaq. Veyahut da ki S beraberdi. C'ye göre yazsaq. C kvadratı vurulsun. C çiftler biri beta'dı, biri alfa'dı. Sinus alfa vur. Sinus beta bölünsün. 2 sinus. C'nin karşısındaki bucağın sinusu. İndi tutaq ki onlardan biri yoxdursa gamma bucağı mənə verilmiyib. Beta veya alfa verilib. Bəs bunun sinusuna ne yazacağım? Yadda saxlayın. Sinus alfa, elə sinus beta üzərinə gəl qalmadı. Sinus beta, sinus alfa üzərinə gəl qalmadı. Sinus gamma, elə sinus alfa üzərinə gəl beta'dır. Üç bucağın iki bucağının cəminin sinusu, üçüncü bucağının sinusuna bərabərdir ki, bu da çevirmə düsturlarından alınır. İndi həmin bu boşluğun yerinə, olmayan bucağın yerinə biz yazacağıq sinus digər verilən bucaqların cəmini, yəni, baxın, belə bir üç bucağın sahasını tapanda S bərabərdir A kvadratı vurulsun. Ona biçik bucaq beta'dır, sinus beta. Bəs bu boşluğun yerinə nə yazacağım? Sinus digər ikisinin cəmi bölünsün 2 sinus həmin bucaq, həmin tərəfin qarşısındakı bucağın sinusu. A kvadratı sinus beta, sinus alfa üstə gəl beta bölünsün 2 sinus alfa. Belə bir cavabımız D variantındadır. Bu qədər sadə.